Boyat çörəkləri necə dəyərləndirirsiniz? Mən həmişə suxarik edirəm. Gecikmədən öz üsulumu sizə çəkdim ki, iftarda şorbalarla nuş edəsiniz. Ağ və qara çörəkləri bərabər ölçüdə kub şəklində doğrayıram. Çalışın didmədən doğrayasınız. Sarımsağı zeytun yağı ilə blenderdən keçirib ədviyyat əlavə edirəm. Ədviyyatınız yoxdursa, inanın bu üsulla adi duz sarı köklə də ləzzətli olur. Paprika, duz, soğan tozu, kari tozu, sarı kök əlavə edirəm. Sarımsaqlı ədviyyatı yaxşıca doğranmış çörəklərlə qarışdırıram. Sobada və ya airfryerdə aşağı temperaturda 140-150 dərəcədə 1-2 dəfə qarışdırmaqla quruduram. Belə sarımsaqlı işləri adətən masanın üzərinə streç çəkib görürəm ki, təmizləmə rahat olsun, qoxusu da qalmasın. Həm şorbalarla, həm salatlarda, ələxüsus Sezar salatında çox əlimdən tutur. Adi çörəklə müqayisədə kalorisi də azdır. Uşaqlar bu cür sevir deyə mən sadəcə yağını biraz artıq etdim. Videonu bəyənməyi unutmayın. Bəs siz necə dəyərləndirirsiniz boyat çörəkləri?